Azərbaycan hakimiyyəti Qarabağın bərpası işlərinə qətiyyən tələsmir. Əksinə, hərbi xərclər artırılır. Belə çıxmırmı ki, hökumət özü də atəşkəsin daimi olacağına artıq inanmır və Qarabağ uğrunda daha bir savaş olacağını düşünür. Çox maraqlı bir tendensiyadır və ilk baxışda izahı mümkün olmayan bir tendensiyadır. Yaxşı, biz həsrətlə azad etdiyimiz, gördüyümüz torpaqları niyə məskunlaşdırmırıq? Niyə buna tələsmirik? Niyə buna görə lazımı büdcə ayırmırıq? Olduqca az vəsait xərclənib və olduqca az iş görülüb bu istiqamətdə. Əvvəlcə, məsələ motiv aydın idi. Biz hiss edirdik ki, Azərbaycan hakimiyyəti iki səbəbdən həmin Qarabağ ərazilərini, azad olunmuş əraziləri məskunlaşdırmağa və məcburi köçkünləri ora qaytarmağa tələsmir. Biri ondan ibarətdir ki, bu kifayət qədər bahalı bir işdir. Gərək dövlət öz rezervlərindən xeyli miqdarda pul xərcləyə bu işi reallaşdırmaqdan ötürü. Azərbaycan hakimiyyəti isə həmin o dövlət valyuta fonduna, neft fondunda və Mərkəzi Bankdakı vəsaitlərə özünün siyasi təhlükəsizlik yastığı kimi baxır. Yəni, hər yerdən ki, sanksiya filan gözləyirlər. Ona görə də hər zaman o övünürlər ki, bizim bu qədər rezervimiz var. O rezervə qara günün ehtiyatı kimi baxırlar ki, əgər birdən biz yenə də burada represiyaları filanı ağ eləsək, beynəlxalq aləmdən ağır sanksiyalar gəlsə, bir müddət bu rezervlərlə yaşayarak. Hərçənd ki, dünya təcrübəsi göstərir ki, o rezervlər də həmin vəziyyətdə heç bir dövləti və onun korrupsioner hakimiyyətini xilas etmir. Amma Azərbaycan hakimiyyəti belə düşünür. Bir səbəb bu idi. Ona görə tələsmirdilər Qarabağın yenidən tikilməsini təmin etməyə. Ona görə məcburi köçkünlərin öz doğma torpaqlarına qayıdışını təmin eləməyə tələsmirlər. İkinci səbəb həmin torpaqlardan şəxsən varlanmaq məqsədi idi. Baxın, indi yeni fərman da verilib. Artıq Kənd Təsərrüfatı Nazirliyinə imkan verilib ki, oradakı dövlət torpaqlarının da, meşə torpaqlarının da, örüş torpaqlarının da, alqı-satqısı da mümkün olsun, təyinatı da dəyişdirilsin və məlum ailəyə və oliqarxlara yaxın şirkətlərə verilsin. Xalqa ehtiyac yoxdur, özləri əkərlər, becərərlər, muzlu fəhlə işlədərlər və 10 minlərlə hektarlıq əlavə əkin torpaqları qazanmış olarlar. Yenə də öz qara kassaları üçün 100 milyonlarla dollarlıq əlavə vəsait əldə edirlər. İkinci motiv də bu idi. Amma indi üçüncü motiv də çıxır ortalığa. Çünki hələ bu iki motiv ola-ola Qarabağın bərpası üçün, məsələn, bu ilin büdcəsində 2,2 milyard manat nəzərdə tutulmuşdu. Amma pul xərclənmir. Birinci yarım ilin nəticəsinə görə bilirsinizmi həmin puldan nə qədər xərclənib? 2,2 milyard manatdan cəmi 372 milyon manat xərclənib. Yəni 16,9%. Yarım ili hesablasaq ki, bu hələ yarım ildir, il başa çatmayıb. Yarım ildə xərclənməli olanın təqribən 3-də 1-ini xərcləyiblər. 3-də 2-si xərclənməyib. Yəni 2,2 milyard Qarabağın bərpası üçün olduqca kiçik bir rəqəmdir. Çox kiçik bir rəqəmdir. Amma hətta bu rəqəmin də deməli indiki sürətlə 3-də 1-i mənimsənilir. Deməli, hətta bu az vəsaitin də istifadə olunması nəzərdə tutulmur. Hələ mən onu devirəm ki, o 372 milyon manat rəsmən xərclənəndir. Onun da çox güman ki, 5-də 1-i real işlərə istifadə olunub, qalanın mütləq ki, bilirsiniz ki, bizim təmir tikinti işlərində mütləq atqat, geri qaytarma pulların və korrupsiya vasitəsilə pulların oğurlanması halları da var. Amma hamısı bir yerdə cəmi 372 milyon manatlıq iş görülüb. Bu nə deməkdir? Bu deməkdir ki, Azərbaycan hakimiyyəti Qarabağın azad olunmuş rayonlarının məskunlaşdırılmasına qətiyyən tələsmir. Və sizin sualınızda vurğulandığı kimi ola bilsin ki, artıq onlar da dərk ediblər ki, böyük sülhdən söhbət getmir, atəşkəs yenidə pozula bilər. Ona görə də faktik olaraq hələlik yalnız yol tikintisinə pul qoyulur. Çünki yol istənilən halda elə hərbi baxımdan da, hətta savaş olacağı halda da yollar lazımdır.
və onun tam da sıradan çıxarılması mümkün olmur. Hətta savaş olacağı, atəşkəsin pozulacağı təqdirdə də. Ona görə də pul ancaq əsasən yol tikintisinə qoyulur. Yol tikintisindən kənar xərclər minimum səviyyəsindədir. Deməli, Azərbaycan hakimiyyəti də artıq inanmır ki, əldə olunmuş 10 noyabr razılaşması gerçək də sülhün təminatıdır. Və paralel olaraq baxaq, sizin də vurguladığınız kimi hərbi xərclər artıb. Mən hərbi xərclərin artırılmasına heç zaman etiraz eləməmişəm. Böyük sülh, gerçək sülh əldə olunana qədər Azərbaycan ordusu gedərək inkişaf eləməlidir. Ən müasir silahlar ordumuza alınmalıdır. Ordumuzun təminatı, təchizatı yüksək səviyyədə olmalıdır. Ona görə də orduya və təhlükəsizlik işlərinə xərclərin artırılmasını müsbət qiymətləndirirəm. Amma biləsiniz, təsəvvür eləyəsiniz ki, çox böyük rəqəmlərdən söhbət gedir. Deməli, cəmi bu 6 ayın ərzində bu sahəyə xərclər 74% artıb. Yəni, nəzərdə tutulduğundan 74%. Konkret rəqəmlə götürsək, 1 milyard manatdan artıq, demək, əlavə vəsait xərclənib həmin bu müdafiə və təhlükəsizlik işlərinə. Deməli, hökumət özü də anlayıb ki, doğrudan da 3-cü Qarabağ savaşı ola bilər. Bax, bunun başqa izahı yoxdur. Əgər sən bu günləri azad edilmiş torpaqları məskunlaşdırmağa yox, orduya pul qoyursansa, məskunlaşdırma işini saxlamısansa, deməli, özün də inanmırsan ki, doğrudan da böyük sülh əldə olunub, Qarabağ münaqişəsi tarixdə qalıb. Bilirsiniz, bəzi hallarda hökumət özü də aldanır və özü səhv etdiyinə görə xalqı da özü ilə birlikdə aldadır. Yəni, bu vicdanlı yanılmadır. Amma konkret halda hakimiyyət özü bilir ki, münaqişə başa çatmayıb, Qarabağ problemi həllini tapmayıb, düşmən kapitulyasiyanı qəbul etməyib, yeni bir savaş ehtimalı yenə də bizim qarşımızda durur. Ona görə də artıq özü ehtiyatı əldən vermir. Yəni, bizi aldatsa da yenə yaxşı aldı ki, özlərini aldatmırlar. Bizi aldatmağa çalışırlar ki, artıq münaqişə bitib, kim bunun əksini desə onlar Erməniyə işləyir, artıq Azərbaycanın ərazi bütövlüyü tam olaraq təmin olunub, Qarabağ münaqişəsi də tarixdə qalıb, hətta İlham Əliyev Baydenə məktubunda da bu barədə yazır. Bilmirəm, Baydenin nəyinə lazımdır ki, sənin ərazi bütövlüyün tam təmin olunub, yoxsa yox. Uzaqbaşı, sən böyük dövlətdir, təhlükəsizlik şurasının üzvüdür. Ona deyə bilərsən ki, bəs bu BMT-nin əsas prinsiplərindən biridir. Bizim ərazi bütövlüyümüz təmin olunmuyub. Bizim ərazimizdə hələ də yabancı ordular var. Bu yaxınlarda yeri gəlmişkən, Ermənistan Xarici İşlər Nazirliyi açıq bəyan elədi ki, onların dilicə güya Arsağın ordusu var. Açıq dedilər ki, Qarabağın ordusu olmasa biz orada yaşamarıq. Bizim orada ordumuz var. Bunu rəsmən dedilər. İndi bundan istifadə edib normalda Azərbaycan hakimiyyəti Baydenə və başqa dünya liderlərinə müraciət eləməlidir ki, baxın, bizim ərazi bütövlüyümüz pozulur, bizim mübahisəsiz torpaqlarımızda düşmən ölkə, qonşu ölkə gətirib ordu saxlayır. Bunu demək əvəzinə məktubla müraciət edir ki, bizim ərazi bütövlüyümüz tam təmin olunub. Laf yaxşı. O zaman heç kimə şikayət eləmə artıq. O zaman artıq deməli qəbul eləməlisən ki, heç bir münaqişə də yoxdur. Bəs axı var. Hətta Şuşaya belə atırlar. Hətta Şuşa yoluna belə atırlar. Və Azərbaycan hökuməti ona görə də bilir ki, xalqı aldatmağa çalışsa da özünü gərək aldatmaya. Və ona görə də indi həmin o Qarabağın bərpası işlərinin maliyyələşməsini qeyri-rəsmi saxlayıblar. Ordunun maliyyələşməsini artırıblar. Orduda da bilirsiniz nəyi artırıblar? Əslində, ordunun maliyyələşməsini yetərincə artırmayıblar. Yenə də hərbçilərdən kəsiblər. Yenə də həmin o qanı, canı bahasına bizə hərbi zəfər yaşatmış qazilərdən kəsiblər, şəhid ailələrindən kəsiblər, veteranlardan kəsiblər. Amma hər halda o məsuliyyəti hiss edirlər yəqin, müəyyən silah təchizatı işləri görürlər. Çünki savaş vaxtı çox şey tükənib, istifadə olunub. Döyüş vasitələri onlar təzədən alınmalıdır. Müəyyən muzlu hərbçilər işə götürülməlidir. Yəqin ki, bunlar əlavə xərc yaradır. Bir də yeni hərbi hissələr, həmin bu azad olunmuş ərazilərdə yeni hərbi hissələr yaradılır. Yeni bir korpus yaradılır. Bunların hamısı müəyyən xərc aparır. Amma ümumiləşdirib onu vurgulamaq istəyirəm ki, bəli, Azərbaycan hökuməti özü də artıq bax, bu əməli ilə sübut eləyir ki,
Azərbaycanda davamlı bir sülhə nail olunmayıb, üçüncü Qarabağ savaşı ola bilər və ona görə də torpaqların məskunlaşdırılması ilə yox, ordunun möhkəmləndirilməsi ilə məşğul olurlar.